müraciət edən Çimnaz Rzayeva bildirir ki, 45 ildir ki Xırdalan şəhərində yaşayır və orada qeydiyyatdadır. 15 il öncə övladına fərdi ev tikmək qərarına gəlib, lakin maddi vəziyyəti evin tamamlanmasına imkan verməyib. 2016-cı ildə isə həyat yanı sahəsi boyunca daş hasar tikmək istəyib. Həmin zaman çərçivəsində Natiq Əkbərov adlı şəxs onun qonşusundan fərdi ev inşası məqsədi ilə 2 hektara yaxın torpaq sahəsi alıb. Vətəndaşın sözlərinə görə Natiq Əkbərov ona saxta eskizlərlə torpaq sahəsi göstərərək sənədə imza çəkdirib Lakin həmin sənədlər xanımın öz həyətiyana sahəsini sözü gedən şəxsə həvalə etməsi ilə bağlı imiş. Cimnaz Ərzayeva deyir ki, o bütün aidiyyət orqanlara müraciət edib. Həmin hadisələr fonunda Natiq Əkbərov xanımı məhkəməyə verib və məhkəmə prosesi hələ də davam etməkdədir. Təfərruatlar video reportajda. Mən 76-cı ildən Xırdalan şəhərində yaşayıram, qeydiyyatdayam. Bu günə qədər də mənim e Övladıma tikdiyim fərdi ev, yaşayış evi 15 il bundan qabaq mən ev tikmişdim uşaqlarıma e, maddi cəhətimlə tam düzəldib içinə yerləşə bilməmişəm. 2016-cı ildə mən həyat yanı torpağımın dəmirsətkasını götürərək daş hasarla hörmək istəyəm vaxtı e, Əkbər Natiq Musa oğlu qumuşum Xıdırdan qoşumu qohumu olan Xıdırdan sud yarın torpaq alaraq özü üçün pərdə ev tikmiş. Bundan heç bir xəbərim yox. Məni aldadaraq tikinti adı ilə aparıb haralarda qol çəkdirib, formalla qol çəkdirib, saxta bülğə eskizlərlə mənim həyat yaranım, mənə məxsus olan, övradmama, xəstə övradmama məxsus olan evi xanım keçirdib öz adına dala düzluğu yolu ilə, rüşvət yolu ilə. Məhkəməyə o məni verib. Mən yuxarı polis orqanına müraciət eləmişəm. 102 xidmətdən 102 məlumat vermişəm. E, Respublika prokurorluğuna məlumat vermişəm. Cənab e, baş nazirin e, Daxili İşlər Nazirinin qabulunda düşdüm. Sizə nə deyiblər o? Cənab baş nazir Vilayət Eyvazov həmin o dala düz e, polislərə tədbir gördü. Tədbir gördü. Əşkərb Natiq üçün tapşırıq verdi. Amma Abşirın polis idarəsi bu göz yumaraq dedi, "Hara gedirsən? Get. Bizim nazirimiz özümüzük. Bizim rəisimizdir Məmmədəli." Onu İlkin oçaqovların rəisi olan Zülfüqar, İbrahim, keçmiş oçaqov bu işi törədən başında olan Nurlan, hətta cənab nazir İlkinlə, tədqiqatçı İlkinlə İbrahimi o idarədən uzaqlaşdırdı. Məmmədəli al altıları olduğuna görə onları yenə gətirib həmin o işinə yerləşdirdi. Mənə deyir ki, 12000 manat pul təqdim elə, qoysa bu adam əl çəksin. Mənim pulum yoxdur. İmkanım yoxdur. Mən təqəidçi adamam. Mən də ümidim qalıb yuxarı orqanlara. Heç biri mənə işimə baxmadı. Məhkəmələrə. Məhkəmədə qətnamənin qərarı. Məhkəmədə Abşeron rayonu keçmiş sədiri əşir İlham Kərimli ilə hakim Mənə bir başa qayıt da nə edirsən bura? Niyə gedib Talış dağlarında yaşamırsan? Mən söz tapmadım deməyə. Dedi mən Azərbaycan xalqıyam, Azərbaycan vətəndaşıyam. Bu nə sözdür siz deyirsiz? Siz baxış keçirtməyə gəlmisiniz. Hakim. Mənə torpağı yox göstərmək yox. Mənə gəlib gəl çatanda oxodular onun xeyrinə. Hətta orada məni oranın iççilərin əl altıları ilə məni döydülər. İşqencələb, bəli, işqencələri məruz qoydular. Oranı ıı, bilmədim. Iı, i̇cra nümayəndə adamları idi, kim idi bilmədim. Qarşı tərəf qıraqda qaldı. Bular mənə tə zür tədbiq göstərdi. Bu barədə də müraciət elədim. Heç bir yer orqan baxmadı. Hətta ali məhkəməyə gedəndə göstərdi, özünə öz arvadı ki, alaba 7000 pul da aparıb verirəm, evi də əlvindən alacam. Mən bu alda Ali məhkəməsinin sədrinə telegramlar vurdum, müraciətlər elədim. Məni heç biri qəbul eləmədi, xanım. Mən buradan söyləmək istəyirəm cənab prezidentimizə. Cənab Baş Prokurorluğa bu ciddi işi nəzarətə götürsünlər. Mənim və övradlarımın həyatı təhlükə qarşısındadır. İş deyir, düzdür, məhkəmə mülki məsələdir. Amma burada mülki məsələnin içində dəla düzlüyü var, cinayətkarlığı var, saxta bölgə eskizləri. Sizi hamısını təqdim eləyəcəm. Çəkib göstərin, aydınlaşdırın. Az Qabşeru rayonunun cinayətkarlarına tədbir görülsün dəla düzlərə. Mən çıxa bilmirəm. Bağıma girirəm, bir meyvə yığmağa, qadını, yoldaşı, övladları mənə nalayiq sözlər deyir, xanım dedik ki kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır qarşı tərəfin mövqeyini isə dərjitməyə hazıram